20 ilin təcrübəsi onu göstərib ki, daha doğrusu 22 ilin təcrübəsi onu göstərib ki, onlara strategiyası məhz hərbi əsaslara sökənib. Mən nəyi nəzərdə tuturam? Onların strategiyası ona yönlənilib ki, işğal olmuş torpaqların yəni ki, bir qismini onlar qaytarırlar. Yenə də qeyd edirəm, bir qismini və onun əvəzinə Dağlı Qarabağın müstəqilliyini əldə edirlər. Və görək ki, ondan sonra sülh əldə oluna bilər. Birincisi, bu heç də belə deyək, ədalətli sülh deyil. Çünki təkcə Birləşmiş Millətlər Təşkilatının rəqəmlərinə görə daxili qaçqıların sayı, daxili qaçqılar, Ermənistandan yox, məhz daxili qaçqıların sayı 758 mindir. Yəni, faktiki olaraq etnik təmizləmə eləyən tərəf, güya ki, onlar müharibədə qalibdirlər və sadəcə olaraq torpaqların bir qismini, yəni söhbət o vaxtları getmirdi, heç Kəlbəcərdən də, yəni heç də bunu qəbul eləmirdilər, digər rayonlardan, onları azad eləməyə heç niyyətləri yoxdur. Yəni, bu baxımdan onların bu mövqeyi onu göstərir ki, Ermənistanın rəhbərliyi hərbi usullara üstünlüyü verdi və indi hesab eləyirəm ki, onlar cəhd eləyəcəklər ki, təzdəndən hərbi əməliyyatları bərpa eləsinlər. Yeni şərait yaranıb, o söz yox. Çünki artıq erməni tərəfi, işğalçı ölkə olaraq ilk dəfə 20 ilin ərzində ilk dəfə olaraq böyük bir zərbə alıb. Həm hərbi cəhətdən, həm siyasi cəhətdən, həm də psixoloji cəhətdən. Və istisna eləmirəm ki, Rusiya-Ermənistan əlaqələrində krizis ola bilər. Və bu mərhələdə çox vacibdir ki, Ermənistana təzyiqi Rusiyadan başqa digər də ölkələr, həmsədr ölkələr edəsinlər. Azərbaycana gəldikcə, Azərbaycanın artıq strategiyasının bir növü qalıb. Azərbaycanın güclü ordusuna arxalanaraq Ermənistanın hər bir provokasiyasının qarşısını alsın və öz əhalisini təhlükələrdən qorusun. Hesab edirəm ki, onun əsas problemi daxili problemlərdir, Sarkisyandan söhbət gedirsə. Artıq ona qarşı tənqidlər Ermənistanın daxilində səslənməkdədir və bu baxımdan o tənqid atəşdən özünü xilas eləmək üçün özünü daha radikal göstərmək istəyir. Əslində qalsa, onun siyasi kariyerana baxsa, o həmişə özünü daha radikal mövqeydə göstərirdi və Ermənistanın siyasi mühitinə bu cür radikallıq ola bilsin ki, daha uyğun gəlir. O ki, qalır xarici siyasətdə. Mən istisna eləmirəm ki, onun bu bəyanatı ona daha çox problemlər gətirə bilər. Çünki onların arxalandığı Rusiya hesab eləyirəm ki, artıq faktiki olaraq hansısa seçim qabağında ermənilər tərəfindən qoyulur. Yəni, onlar öz belə deyək, müttəfiqini çox çətin seçim qarşısına qoyurlar bu cür bəyanatlarla və bu cür siyasətlə. Faktiki olaraq onlar Rusiyadan tələb edirlər ki, ya məni qoru, ya da mən sənin əhatə dairəsindən çıxacağım. Bu bir problemli bir siyasətdir onların üçün, çünki onların ayrı bir belə deyək, potensial rezerv yoxdur.
Yəni həm hərbi cəhətdən, həm siyasi cəhətdən, həm xarici siyasi cəhətdən. İnanmıram ki, Rusiya bu belə deyək, ultimatuma, faktiki olaraq bu ultimatumdur Rusiyaya qarşı. İnanmıram ki, Rusiya bunu qəbul edəcək. Bilirsiniz, ben aprelin əvvəlində baş verən hadisələrə qayıtmaq istəyirəm. Əslində qalsa, bunu erməni tərəf də qəbul edir. Dolayı yollarla da bizim hərbi komandanlıq da onu təsdiq edir ki, sadəcə olaraq ermənilərin atəşindən sonra Azərbaycanın xüsusi təyinatlı qüvvələri, komandoslar, bir neçə saatin ərzində onlar deyilən Aqanyanın nə bilim liniyası, müdafiə liniyası və s. bir neçə saatin içində bunları zəbt eləyiblər. O çox az bir miqdarda qüvvələrin vasitəsi ilə. Orada bizim ordunun əsas qüvvələri iştirak eləməyib, heç deyil. Sonra erməni kontrataka keçəndə tanklarla 14 tankı məhv eləyiblər, heç kontakta girmədən. Həm bu baxımdan Azərbaycan öz müdafiə imkanlarının çox cüzi bir hissəsini istifadə eləyib. Və onun nəticəsində ermənilərə elə zərbə dəyib ki, onlar indi şikayət eləyirlər dünyanın hər bir yerinə. Görür ki, Azərbaycan təzə texnoloji silahları istifadə eləyir, biz isə köynə silahları. Amma söhbət nədən gedir? Xüsusi təyinatlara gedib alıblar bu mövqeyləri. Və buna bir neçə saat vaxt lazım oldu. Nə artilleriya lazım oldu, nə tanklar lazım oldu, nə bir şey. O da onu göstərir ki, Azərbaycan ordusu əgər bütün imkanlara istifadə eləsə, mən hesab edirəm ki, Dağlı Qarabağı bir qısa bir müddətdə tam azad eləmək iqtidarındadır. Ermənilər də həmən bu şeyləri dərk eləyiblər. Və qorxusundan özünü belə də deyək, daha da öz qüvvələrinə arxayın göstərmək üçün Sarkisyan bu addımları atır. O ki, yəni gələcəkdən siz deyirsiniz ki, kim güclüdür? Mən hesab edirəm ki, Azərbaycan ictimaiyyəti üçün bu hadisələ çox vacib oldu. Mənim üçün, mən xoşbəxtəm ki, bu günləri Azərbaycanda yaşadım və öz gözlərimlə gördüm ki, indi İqtidar, müxalifət, cavan, yaşlı, nə bilim, varlı, kasıb baxmayaraq eyni fikirdədirlər bizimkilər, yəni həmvətənlərimiz. Və mən öz gözlərimlə gördüm ki, Azərbaycan ictimaiyyəti, Azərbaycan cavanları gedib bu döyüşlərdə iştirak eləməyə hazırdırlar. Bu, hesab eləyirəm, ən böyük nəticədir aprelin hadisələrindən sonra. Və açıq sizə deyim ki, mənim ümidim daha da güclənib. Azərbaycan ədalətli sülhə hazırdır və hesab edirəm ki, ona nail olacaq.